Bəzi sözləri xarici dildə o qədər işlədirik ki, dilimizdə qarşılığı olduğu da yaddan çıxa bilər. Məsələn, heç fikirləşmisiniz ki, təmir aləti olan drelə başqa nəsə demək olar? Bəli, drelin izahlı lüğətimizdə əvəzləyicisi var. Matkap sözü. Matkap sözü məhz bu mənaya gəlir. Orada yazılıb ki, burğu formasında olan dəlici alətə matkap demək olar. Anadolu türkçəsində də söz elə bu formada işlədilir. İşlərinizin xeyirli uğurlu olması diləyi ilə hələlik.